Azərbaycanlı əsir və girovlarla bağlı məlumat mərkəzi yaradılıb. Məqsəd əsir və girovlarla bağlı informasiya təminatını həyata keçirmək, beynəlxalq təşkilatlara, xarici ölkələrə bir neçə dildə çatdırmaqdır. Azərbaycan, rus və ingilis dillərində fəaliyyət göstərən 3whostik.az saytında Azərbaycanlı əsir və girovlarla bağlı son vəziyyət onların dəyişdirilmə prosesinə dair məlumatlar 3 dildə yayımlanacaq. Bu, həm də erməni cəmiyyətinə bütün gerçəkləri çatdırmağa imkan verəcək. Bununla yanaşı məlumat mərkəzi həm də beynəlxalq təşkilatlarla qarşılıqlı əməkdaşlıq çərçivəsində azərbaycanlı əsir və girovların hüquqlarının qorunması və onların erməni girovluğundan azad edilməsi istiqamətində qarşılıqlı əməkdaşlıq və məlumat mübadiləsini də həyata keçirəcək ki, düşünürəm ki, biz bununla həm azərbaycanlı əsirlər və girovlarla bağlı dünya ictimaiyyətini daha dürüst və dolğun məlumatlarla təmin edəcəyik və eyni zamanda qarşı tərəfdə də Ermənistanda da Ermənistan cəmiyyətinin də reallıqları görməsini və başa düşməsini təmin edəcəyik.